Bugün gecə saatlarında Britaniyanın Manchester şəhərində Amerikalı müğənni Ariana Grande-nin konsertində terror aktı törədilib. Son məlumatlara görə terakt nəticəsində 22 nəfər ölüb, 59 nəfər isə yaralanıb. Manchesterdə törədilən terrorun məsuliyyətini terrorçu IŞİD qruplaşması öz üzərinə götürüb. TASS agentliyi xəbər verir ki, bu haqda terrorçu qruplaşma video çarx yayıb. İnformasiya əsasən Manchesterin polis idarəsinin nümayəndəsi Ian Hopkins bildirib ki, partlayış terrorçu kamikaze tərəfindən təkbaşına törədilib. Onun sözlərinə görə terrorçu hadisə yerində ölüb. Kamikazenin əlaltısının olub-olmaması araşdırılır. Terrorçunun özü ilə birlikdə əldə qayırma partlayıcı qurğu gətirib hadisə yerində işə saldığı bildirilir. Baş vermiş partlayışda ölən və yaralılar arasında Azərbaycan vətəndaşlarının olub-olmadığı barəsində hələ ki dəqiq məlumat yoxdur. Azərbaycanın İngiltərədəki səfirliyinin verdiyi məlumata görə, bununla bağlı yerli orqanlar vasitəsilə araşdırma aparılır. Bu arada rəsmi Bakı, Böyük Britaniyanın Manchester şəhərində stadionda törədilmiş terror aktını pisləyib. Bu barədə Azərbaycanın Xarici İşlər Nazirliyinin Twitter səhifəsində məlumat verilib. Nazirlik hadisə ilə bağlı həlak olanların yaxınlarına və Böyük Britaniya hökumətinə dərin hüzünlə başsağlığı verdiyini bildirib.